Cəmurov dağıdır. Kim dağıdır? Mingəçeviri icra nümayəndəsidir. Gəlin görək o kimdir? O kimdir? Deməli, baxın, bulağı təpiklə vurub dağıdan məmurun qızlarının Instagram səhifəsi. Baxın, əzizim vətənlərim, Yaponka, Instagram səhifəsinin adı Yaponkadır. Baxın, həmən icra nümayəndəsinin qızları, Nərmanın qızlarıdır, baxın. Əzizim vətənlərim, Nərmanın qızlarıdır, ha. Bələdiyyə sədri, qızlar nümayəndə, bələdiyyə sədrinlə də sevir, Deməli, Mingəçevirin Gers tərəfin icra nümayəndəsinin qızlarıdır və bu qızların üçü də icra başçısından cins əlaqəyə girirlər. Bu icra səhvələri də Yaponkadır, düzdür. İcra başından da cins əlaqəyə girirlər. İcra başından necə çalışırlar, 69 yatırlar, onu qıraqda da danışırlar. Bak, səhvə də Yaponkadır, bax, Yaponka səhvəsi. Japonka, bax, səhvəsi də bu. Sonra bu səhvədən göstərə bilərəm də bir neçə şəkillər, zaten belə şəkillərdir. Yaponka, baba, o icra başçısının, icra nümayəndə, Gers icra nümayəndəsinin qızı da baxın. Dili elə belə çıxartmıyor, va, deyir, dil vura bilir, yaxşı ağzından işləyir deyə dilini çıxardır. Görürsünüz, içkilərinə baxın. Deməli, bulağı təbiilə dağıdan qəsəbənin icra nümayəndəsinin, Mingəçevir şəhəri icra başçısının əmisi oğludur. Mingəçevir hətta deyir ki, Mingəçevirin icra başçısının, o qəs tərəf, o nümayəndə əmisi oğludur. Əmisi, öz əmisi qızınla yatır. Atası icra nümayəndəsi o qəs tərəfdə. Qızlar da Nərmanın qızları, yəni öz əm oğlusu icra hakimiyle yatırlar. Mingəçevir Gers qəsəbəsinin icra nümayəndəsi və icra başçısı əmi oğludular. Əm oğlu olmağına baxmayaraq, bütün o vəzifələr bu qızlarla yatır. Daha da yüksək vəzifələr. Qızların yaxın adamları var danışanda deyirlər ki, biz nazir oğlanlarınla yatmaq istəyirik. Nazir oğlanlarınla. Ay nazir, vilayətin oğlu. Nazir oğlu mu qalıb? Hamısı qaçıb ölkədən didərgin düşüb. Bir azdan ataları da qaçır. Ay, vilayətin oğlu. Ay, Əlin Ağayevin pedofil oğlu. Baxın da, nazir oğlanlarla yatmaq istəyirlər. Baxın da, sizə göstərirəm. Baxın. Qrup Baboy da, qrup Baboy gəlirlər. Zəngirirsən. İndi Robert nə olsun, qocalıb şey durmur. Maladis, halal olsun. Halal olsun. Mədəd Quliyevin o ərini döyüb aldığı arvada halal olsun ki, Robert eləyib, elə dualıyıb ki, ondan başqa Robert heç kimlə yatmır. Və başqa nazir balası yoxdur mu da? Gördünüz mehirmanlaşıb hamısı da, perpetuları qoyublar nazir, balasının da özündə şey durmur. Deməli, dəyərlə mətələn, dəyərli soydaşlarım, görürsünüz necə əclaflar var. İlqar Hacıyan uşaqlar Amerika birincisi oldu, burada kadr var, onu göstərmirəm. Sonra göstərmirəm.